tərəfində xeyli hündürdür Teymur. Çox maraqlı kadrlardır bir-birini gözləriylə. Demək olar ki, iyi boksçular və bu baxışlarda artıq döyüşün necə gərgin keçəcəyini təsəvvür etmək olar bu baxışlara diqqət yetirəndə. Teymur Məmmədov 2011-ci ildə böylə arasında Avropa çempionu oldu. Ankara'da həmin vaxt o final görüşündə Bulgaristan idmançısı tanınmış boksçu Tervo Pulev'i məlub etmişdi. Tervo Pulev'in qardaşı Kubat Pulev hazırda peşinkar ringdə dünyanın ən yaxşı boksçularından biri hesab olunur. Sonra isə 2011-ci ildə o Bakıda dünya çempionatında mübarizə apardı və yalnız 52 görüşdə Ukrayna təmsilçisi Aleksandr Usyk məlub oldu Teymur. Gümüş mükafata layiq görüldü. London Olimpiadasında bir qədər əvvəl qeyd etdiyim kimi Teymur bürünç mükafata yələndi. Klementa Rusiya belə deyək ki hakimlərin şübhəli qərarına görə uduzdu və 3-cü nəticə göstərdi. Avropa çempionatında 2013-cü ildə də Minskdə Teymur gümüş mükafatın sahibi oldu. Finalda Aleksey Yegorova Rusiya idmançısına uduzmuşdu boksçumuz və nəhayət Almatıda rəqibin qarın boşluğuna sol əllə yaxşı zərbə endirdi. Məhz bu cür zərbələrlə o Klementa Rusiyanı nokdauna salmışdı Olimpiadada. Lakin bu Avropa oyunlarında o qədər də istifadə edə bilmir Teymur bu zərbələrdən. Ümid edək ki, Manfredonia ilə qarşılaşmada alınacaq onun bu cür zərbələri. Ümumiyyətlə, bir sözlə Teymur demək olar ki, bütün iştirak etdiyi dünya və Avropa çempionatlarında mükafatlara layiq yer tutub, medallar qazana bilib. Sağ əllə daha bir dəqiq zərbə Azərbaycan boksçusundan və hakim ayrım aldım gibi bahsi Britaniyalı hakim imkan verir. Boksçular ancaq artıq bir-birlərinin klinç vəziyyətində də boynunun arxasına zərbə endirirlər. Bu isə qadağandır boksda və yenidən görüş davam etdirilir. İki raundda hələ başa çatmasına bir dəqiqə 10 saniyə var. Manfredonia ilə itəliyirdi Teymur Məmmədov, ona görə də hakim döyüşü saxladı. Boyunun hündürlüyünə istifadə etməlidir Teymur və çox yaxşı müdafiə olundu. Əks zərbələrlə cavab vermək lazımdır. Manfredonia çaşdırdı bir anlıq İtalyalı boksçunu və həmin andaca ilə digər əllə boksçumuz zərbə vurmalıdır. Görək qarın boşluğuna yenidən İtalya idmançısının sol əllə Teymur Məmmədovun zərbəsi. Böyük dəstək var Kristal Holda Azərbaycan boksçusuna. Final görüşünə çıxıb Teymur və Avropa oyunlarının qızıl medalını qazana bilər. O bir dəfə Bakıda dünya çempionatında gümüş mükafat əldə etmişdi, yalnız final görüşündə uduzmuşdu. Ancaq ümid edək ki, Avropa oyunlarında o belə bir imkanı, belə bir şansı əldən verməyəcək. Və yenidən sağ əllə yaxşı zərbə Teymurdan. Rəqibi yaxın buraxmama lazımdır. Bu dəfə də cəld hərəkətlə Manfredonia zərbəsinə yayındı. Daha bir sağ əllə rəqibi qarşılayır. Manfredonia indi irəli atılır, amma Teymur əlləri ilə onu tutub saxladı. Odur ki, son saniyələrdə də Manfredonia zərbələri dəqiq alınmadı. Birinci raundu yekunlaşır və birinci raundu Teymur heç də pis keçirmədi. Birinci raundda mələ gəlir ki, hakimlər üstünlüyüməz Azərbaycan boksçusuna vermədilər. Çünki, bəli, hər üç hakim üstünlüyü Teymur Məmmədova verdi. Çünki birinci raundda ümumiyyətlə Manfredonianın istənilən dəqiq zərbəsi alınmadı və biz epizodların təkrarını izləyirik. Sağ əllə Teymurun çox yaxşı dəqiq zərbəsi. Daha sonra ilə həmin andaca sol əllədə rəqibin qarın boşluğuna dəqiq zərbə vurdu Teymur. Bu qolları uzundur və sağ əllə baxmayaraq ki, Manfredonia uzaqdaydı, amma qolları uzun olduğundan əli rəqibin üzünə çatdı və dəqiq zərbə indirə bildi Teymur Məmmədov. Birinci raund Azərbaycan boksunun üstünlüyü ilə yekunlaşıb. Ən əsası ikinci və üçüncü raundlarda Teymurun yorulmamalıdır. Ümid edək ki, o sona qədər bu tempi qoruyub saxlaya biləcək. İkinci round, round two. İkinci round başladı. Beləliklə, ikinci round başlayır. Teymur Məmmədov və Manfredonia arasında döyüş davam edir. İlk roundu boksçumuz öz xeyrinə başa vurdu.
Ve yeniden eyni tərzdə rəqibi məsafədə qarşılamaq lazımdır. Çünki Manfredonia fiziki cəhətdən çox güclü bir boksçudur və onu yaxına buraxsa qüvvətli zərbələrə malikdir İtaliyalı idmançı. Lakin məşqçilər Teymur əlbəttə ki bu barədə tapşırıq veriblər və daha bir sağ əli çox yaxşı dəyik zərbə Teymurdan. Manfredonia irəli atılan kimi Teymur onu sağ əli ilə qarşıladı və dəqiq zərbə indirdi İtaliyalı boksçunun üzünə. Yenidən məsafəni qoruyub saxlayır və Manfredonianın yaxın gəlməsinə imkan vermir Teymur Məmmədov. Onunla rəqiblə üzbəüz döyüşmək olmaz, yəni açıq döyüşə girişmək olmaz Manfredonia ilə. İtaliyalı boksçunu yalnız bu cür məğlub etmək mümkündür. İndi zərbələrdən qaçmaq lazımdır. Çünki İtaliya idmançısı ara sıra bu cür həmlələr edəcək və həmin anda Teymur cəld hərəkətlə rəqibin zərbələrindən yayınmalıdır. Yenidən klinç vəziyyəti yaranır və referi ayrır boksçuları. Hələ dəqiqə yarım var ikinci raundun başa çatmasına. Bu cür bax sağ əli daim öndə saxlayaraq Manfredonianın yaxın gəlməsinə imkan verməməlidir boksçumuz. Və sol əllə daha bir dəqiq zərbə Teymur Məmmədovdan. İkinci raundda da hələ ki boksçumuz pis döyüşmür. 81 kq çəki dərəcəsi üçün Teymurun əla fiziki quruluşu var, boyu xeyli hündürdür. Yəni bu çəki dərəcəsində idmançıların bu cür uca boy olması nadir hallara təsadüf edir. Və rəqibin qarın boşluğuna doğru dəqiq zərbə indirir Azərbaycan boksçusu. İngiltərəli hakim Miqbasi idmançıları ayırdı. 40 saniyə qalır ikinci raundun başa çatmasına. Sol əllə qarın boşluğuna doğru əla zərbələr vurur Teymur Məmmədov. Bundan öncəki görüşdə alınmırdı onun bu cür zərbələri. Peter Mühlenberg bu zərbələrdən yayınırdı, amma bu dəfə Teymur bunu reallaşdıra bilir. Kənardan milli komandamızın məşqçiləri Teymurun son saniyələrdə diqqətli olmağa tapşırırlar. Ayrımalıdır indi hakim boksçular bir-birindən. Əli ilə tutub saxlayırdı hər iki boksçu bir-birini. Artıq son 10 saniyə, ikinci raundda son 10 saniyə. İkinci raundda da Teymur döyüşü pis alınmadı. Tək ki boksçumuz üçüncü raundda yorulmasın. Bəzən Teymurda üçüncü raundda yorğunluq baş qaldırır və üçüncü raundda Manfredonia artıq hakimin komandasından sonra da döyüşü davam etdirmək niyyətindəydi. Manfredonia çox agresiv bir boksçudur. Ancaq Teymur da ona layiqincə cavab verir və yenidən biz ikinci raundun maraqlanmalarını izləyirik. Qadrlar sizə təqdim olunur. Sağ əllə çox yaxşı zərbəsi qeyd alındı burada boksçumuzun rəqibin üzünə doğru və ən əsası aşağıdan rəqibin qarın boşluğuna da bir neçə zərbə indirə bildi Teymur Məmmədov. Crystal Hall, səsiniz gəlsin! Bu raundda hər üç hakim üstünlüyü Azərbaycan boksçusuna verdi. 18-20 Teymur Məmmədov hesabda öndədir və üçüncü raundda sadəcə Manfredonianın qüvvətli zərbələrdən qarşısını almaq və döyüşü əksüz hücumlar üzərində qurmaq lazımdır və əlbəttə ki, ümid edək ki, Teymur sona qədər bu cür tempi qoruyub saxlaya biləcək, yorulmayacaq. Bu da çox vacibdir. Üçüncü 50-ci raund başlayır. Mən qeyd edərdim ki, ötən döyüşlərə nisbətən Teymur bəs finalda daha yaxşı təsir bağışlayır. Bunun əvvəlki görüşlərdə qalib gəlsə də boksçumuzda bir qədər yorğunluq yaranırdı. Amma bugün doğrudan da 2 raundda Teymur Valentino Manfredoniadan birbaş üstün təsir bağışlayır. Və 3-cü raundda da bunu davam etdirmək lazımdır. Sağ əllə yenidə Teymurun dəqiq zərbəsi. Manfredonia irəli atılan kimi Teymur onu qarşılamağa çalışdı. İtaliya idmançısı da çox demək olar ki, yorulmur, sona qədər döyüşür. Bundan öncə yarı final görüşündə biz bunu şahid olmuşduq. Manfredonia yarı finalda Ukraynalı Aleksandr Kiznyakı çox gərgin mübarizədə kibir hesabı ilə məğlub etdi. Və 3 raund demək olar ki, İtaliyalı boksçu Kiznyakdan əl çəkmədi, sona qədər hücum etdi. Teymur yenidən əks zərbələrlə cavab verir Manfredonia və Manfredonia nə qədər cəhd etsə də fikir verirsə əli çatmır Teymura. Yəni yumruq vurmaq istərkən Teymur vaxtında geri çəkilir və məsafəni saxlayır. Odur ki, Manfredonianın dəqiq zərbələri alınır. İndi isə daha bir əks zərbə Teymur Məmmədovdan. Çox gözəl yayındı rəqibin zərbəsindən və ona tutarlı cavab verdi. Yenə də eyni üslubda Azərbaycan boksçusu Manfredonia cavab verməyə çalışır. Dəqiqə yarım qalır döyüşün başa çatmasına. Bu dəqiqə yarımı da
eyni cür devam ettirmeye lazımdır ve rəqibin hücumlarının karşısına almağı lazımdır. Ümid ki, Teymur bu işin ötesinden gelebilecek. Eksebelerle Teymur Makedoniya'ya cevap verdi. Təbii ki, bəzən əlləriyle rəqibi tutmağı da olar. Həmin anda boksçu müəyyən qədər nəfəsini dərmiş olur. Çünki 3 round eyni cür döyüşmək çox çətindir. İndi Manfredonia özü Teymuru belə deyir ki, açıq döyüşü çəkir, amma boksçumuz buna getməməlidir. Hesab döndədir Teymur və yenə də ehtiyatını sona qədər qoruyub saxlamalıdır. Əksərbələrlə çox yaxşı cavab verir Manfredonia, Azərbaycan boksçusu. Rəqibi özündən itələyir bu barədə, kənardan tapşırıq verir. Milli komandamızın baş məşqçisi Pedro Roque, Kubalı mütəxəssis və cəmi 37 saniyə ayırır Teymuru qızıl medaldan Avropa oyunlarında və 3-cü raundda artıq sonlarına doğru hər iki boksçunun müəyyən qədər yorulduğu nəzərə çarpır. Və yenidən yaxşı zərbələr Azərbaycan idmançısından. Son saniyələr, artıq son saniyələrdir və bu müddət ərzində Teymur qarşılamalıdır Manfredonianı, ona dəqiq zərbələ vurmağa çalışmalıdır. İndi İtaliya idmançısı var gücü ilə irəli atılacaq son saniyələrdə, amma Teymur ona cavab verməyə bacarır. Və yenidən əks zərbələr boksçumuzun dəqiq alınır. Vaxt başa çatır, beləliklə görüş yekunlaşır. Azərbaycan idmançısı Teymur Məmmədov çox sevinir və bir qədər sonra hələ rəsmi nəticələr elan olunacaq, amma həqiqətən də 3-cü raundda da boksçumuz rəqibindən geri qalmadı. 3-cü raundu da çox yaxşı keçirdi Azərbaycan idmançısı Teymur Məmmədov Valentino Manfredonia ilə döyüşüb. Məhz əks hücumlar üzərində qurdu və demək olar ki, İtaliyalı boksçuya 3 raund ərzində şans vermədi. Manfredonia məyusdur və indi nəticələr elan olunacaq. Böyük Britaniyalı hakim Miqbasi hər iki boksçunu yanına çağırır. Hörmətli xanımlar və cənablar, kişilər arasında 81 kilogram aşağı ağır çəki dərəcəsində final görüşünün qalibi və Bakı 2015 Avropa oyunlarının çempionu. Ladies and gentlemen, the winner of the final in men's 81 kilogram light heavyweight category and the European Games champion by unanimous decision in blue. Bəli, Teymur Məmmədov Avropa oyunlarının qalibidir. Azərbaycan boksçusu 3-0 hesabı ilə Valentino Manfredonianı məğlub edir. Milli komandamızın üzvü 81 kilogram çəki dərəcəsində Avropa oyunlarında qızıl medala layiq görülür. Azərbaycan Respublikasının prezidenti, Milli Olimpiya Komitəsinin prezidenti İlham Əliyev cənabları boksçumuzu alqışlayır və boks yarışlarında Azərbaycan milli komandası ilk qızıl medalını qazanır. Manfredonia hörmət əlaməti olaraq ringdən çıxmasına Teymurun kömək edir. Bu da boksda bir jestdir, rəqibinə jest edir və həqiqətən bu da onu göstərir ki, Teymur bugün qələbəyə layiq idi. Manfredonia azarkeşlərə də təşəkkür edir və Teymur bugün qızıl medala sahib olur. Azərbaycan bayrağı ilə fərqli dövrə vurma hazırlaşır Kristal Holda boksçumuz.